Salam. Real TV'de Azərbaycanın əməkdar incisənət xadimi, rəssam, Profesör Çingiz Fərzəliyevin profildir. Çingiz müəllim, hər vaxtınız xeyir. Rəssam Çingiz Fərzəliyevi öz müasirlərindən fərqləndirən nədir? Məsələn, hər bir rəssamın bir xətti var, bir imzası var. Bax, Çingiz Fərzəliyevin xətti, imzası nədir? Ona çox cavab vermək çətindir mənə. Ona görə ki, rəssamlar çox qısqancdılar. Çox mərddilər. Bilirsiniz, indi mən durub risk edib cürət etməkdə bunu demək mənim üçün biraz çətindir. Heç kəsin qəlbinə dəyməməyə görə. Rəssamlar ittifaqında belə bir gözəl bir rəssam var idi. Allah ona rəhmət eləsin. Azərbaycanın xalq rəssamı Elbir Zakuliyev. Bu, çox belə böyük yubara xas olan adam idi. O deyirdi ki, rəssamlar ittifaqında iki nömrəli rəssam yoxdur. Rəssamlar hamısı bir nömrəlilər. Onlar özlərini elə hesab edirlər. Onlara ixtiyarı da var elə hesab eləməyə. Bilirsiniz, deyirlər, sənəti adam özü seçir. Bəli. Amma rəssamı Allah seçir. O Allahdan gələn vergidir. Biz o rəssamları hamısına böyük hörmətlə yanaşmalıyıq. Hamısı canı yanır. Hər bir rəssamın sınan qəlbi var. Onlar çox böyük hörmətə layiq olan insanlardılar hamısı. Bunlar bilirsiniz, mən sizə deyim ki, bunlar öz sənətinin quludurlar. Çoxsu bilirsiniz, əziyyət çəkir ayrı görə. Aclıq da olur, kör, rəssamda pul heç vaxt çatmır. Onu rəssamlar deyirlər, ya ara bir dövlətdə olur, ya ara bir lap kəsib adama dönür. Sizdən çox hansı olub? Hələ hamı rəssamlar kimi necə, ara bir mən də dövlətdə olurdum qanarar alanda, amma sonra 6 aylarına, 8 aylarına maaş almırdı, borcla dolanırdı, qanarar alıb ki, aparıb borclarımızı qaytarırdıq. İndi işanda deyil, bəlkə də zərafat kimi çıxır, amma onlar çox böyük hörmətə layiq olan adamlar. Aha. Heç kəsin qəlbinə dəyməyə mən istəmirəm. Ona görə bu sözlər hamısı özümü ağa çıxartmaq üçün mən bu sözlərə deyirəm sizin hamısını. Rəssam var, bu emalatxanada yaşayır. Səhər ərtə gedir ora. Bütün gün axşamacan, yorulunacan, hava qaralanacan emalatxanada oturur, sonra gəlir evinə, studiyasına. Mən özümü sığa bilmirdim ki, mən orada bütün gün oturam. Ən birinci sizə nə deyim, mən işləyədə çox tez işləyirəm o dəqiqə, uzatmıram. Özlə, mən özümə çox tələbkaram. Bir dənə bu rəssamlıqla belə özüm kifayətlənmirdim həmişə. Həmişə artmaq istəyirdim. Da çox şeylə maraqlanırdım. Bəlkə o xəsiyyət məni onlardan, xüsusiyyət məni onlardan ayırır. Çingiz müəllim, deyirsiniz ki, emalatxanada çox qalmıram da, yəni çox tez işləyirəm. O nə deməkdir? Yəni, bəlkə elə buna görə də, məsəl üçün, siz daha çox, məsəl üçün, muzey sahəsinə keçdiniz, burada rəhbər oldunuz. Muzey, mən çox geç keçmişəm. Çox geç? Çox geç. Bilirsiniz, mənim bu yaşım əməlli başlı yaşım idi. Həm profesor idim, həm Rusiya Rəssamlar Akademiyasının üzvü idim, həqiqi üzvü. Çox nailiyyətli, əməkdar incisənət xadimi idi. Prosto məndən xahiş elədilər bura gəlmək. 4 ay mən razı olmurdum ki, gəlməyə. O mənim azadlığımı məndən alacaq. Amma muzey elə şeydir ki, gəldin, girdin muzeyə, deyirlər muzeyçilərin arasında, deyir, muzeyə deyir, girmək olur, çıxmaq çətindir. Ona görə ki, muzeydə hər əşya, hər şey sənin balan kimi ona münasibətim var. Deməli, sizin peşə fəaliyyətinizə rəssamlıqdan savayı bir muzey rəhbəri, muzey eksperti deyək. Yəni, bu ikisinin arasında balans saxlaya bildinizmi? Bilirsinizmi? Əlbəttə. Saxlamalıyam. O necə olar? O deyirlər,
узкая специализация. Мен дуа йохты. Мәхсус ихтисаслашмады да. Да. Һәр шәй эләмәй лазымды. Һәр шәйгә чатмак лазымды. Адам өзене ярек сыкмасын. Cəmləşdirməsin bir xırda şeydə on gerek. Çingiz müəllim, Azərbaycanda ümumiyyətlə, bax bu hazırda olduğumuz Milli İncəsənət Muzeyinin nümunəsində muzeylərə gəlmək, tamaşaçıların muzeylərə marağı nə dərəcədədir? Yəni, pandemiya şəraitini qoyuruq kənara. Pandemiyadan öncə muzeylərə insanların gəlişi, ümumiyyətlə Azərbaycan vətəndaşının muzeyə olan münasibəti necədir? Nəyi müşahidə eləmişsiniz bu son illərdə? Çoxdur, ya maraq azdır, ya ümumiyyətlə məcburən nəyə görəsə gəlirlər, hansısa tədbirlər filan? Kəmrar, biz sizinlə bir yarım il bundan qabaq, bir il bundan qabaq söhbətimiz olmuşdur. Heydər Əliyev mərkəzindəki sərgi ilə bağlı. Da, o sərgi ilə bağlı. Biz, siz hələ bu sualı mənə vermişdiniz muzeyə. Bəli. Nə qədər adam gəlir? Mən 11 ildir buradayım. Amma inanın ki, cəmaatın interesi artır. Özdür, bizdən çox şey asalıdır onları maraqlandırmağa. Bilirsiniz, adam elə təsvir edirdi ki, muzeydə bunu astın hələ qaldı. Saat 9-da gəlib atırsan, axşam saat 6-da bağlayırsan, ömrü boyu bu əşya burada qalır. Yox, cəmaat örgəşir ona. O, ekspozisiyanı dəyişmək lazımdır, maraqlandırmaq lazımdır. İndi, maşallah, bu sosial şəbəkələrdə nə qədər imkan var, nə qədər televideni, nəçədən studiya bizdə açılıb. Onlarla cəmaatda maraq artırmaq lazımdır. Cəmaatda həm də artıb, özdə ən bizim üçün böyük xoşbaxlıq odur ki, cəvanlarda maraq artıb. Gələnlərin çox hissəsi, bəlkə sizə yəndi gəlib soyulanda aşağıda görür, nə qədər cavan adam var, gəlir muzeyə. Ondan savayı məktəblilər gəlir, balaca uşaqlar gəlir. Mən onu baxanda sevirəm, uşağın yadında ömrü boyu qalır o muzeyə onun gəlişi. Mən bu muzeyə gələndə heç mənim 5 yaşım yox idi. Amma inanın ki, mənim hər addımım mənim yadımdadır. Məndən böyük olan bacım məni gətirmişdi. Muzeyə indiyəcə onu mənim yadımdadır. Çingiz müəllim, ümumiyyətlə, bax, muzey rəhbəri kimi yəqin ki, təklif olunur sizə də hansısa əşyalar, tutaq ki, antik əşyadır, muzeyin, tutaq ki, ekspozisiyasına daxil olması üçün kimsə fərdi şəxslər deyək də. Həmin o əşyaların, eksponatların doğrudan da orijinallığı, onların antik əşya olmasını, yəni onların saxta olmamasını necə müəyyənləşdirmək olar? Yəni, rəsmi tərəfini demirəm. Çingiz Fərzəliyev özü bir mütəxəssis kimi necə onu müəyyənləşdirir? Ya əsər deyək, ya xalça, ya nə bilim, hansısa başqa əşyalar? O, bilirsiniz, ona çox elə belə məharət lazım deyir. O, xalçanın özündə yazılıb, xalçanın mütəxəssisləri var. Çox gözəl xalça sənətini bilir. Xalçanın ili də var, məktəbi də var, toxunma üsulu da var, hər şey. O, birisilər, bizdə bu Alma komissiyası, Zakupçıraya komissiya. Orada olan hamı istedadlı, təcrübəli adamlardırlar. Hamısı təkcə rəssam da olar, həm də elmlə məşğul olan adamlar, alimdirlər bunlar. Bunlar baxırlar, görürlər. Amma buna baxmayaraq, saxta məhsullar da var. Siz nə demək istəyirsiniz bu? Məsələn, tutaq ki, bax, elə çəkilişdən də öncə qeyd etdik, tutaq ki, Azərbaycan rəssamlarının əsərləri. Bilirsiniz, arada çox saxta əsərlər olur. Onu bizim heç kəsin ixtiyarı yoxdur. Bir dənə rəssama ya rəssamlıq akademiyasının tələbəsinə ya bir əldə ki, saxlaya bilən adama biz zapret edək ki, sən bunu eləmə. Bu işləyir Toğrulun üsulündə, Səttarın üsulündə. Gətirib bunu satmaq istəyəndə o naaşı adamlar və onu
Biraz başa çıkan adam heç satışa o adamı götürmez. Aha. O işi götürmez. O naşı adamlar var ki, başları çıxır, gedin içeri-şeri gezin o mis kap satan adamlar, bədəvinin köhnə eski şeyler satan adamlar da, onlar da şekillə. Özü de Toğrul mermi büyük kıymeti 200 manatdı, 500 manatdı, xaca Toğrulun kıymeti 10 minlərdən. Ya da Səttarın, ya Tahirin. Bəli. Rastlaşdığınız məqamlar olub. Olub, o kadar. O kadar. Bizim ekspert komissiyamız var. O bilirsiniz, bir adam gəlib deyər ki, mən filan kəsəm. Bəli. Amma onu sübut eləmək lazımdır ki, bu filan kəsin oğludur, bu filan ildə anadan olub, bunun təhsili budur. O Hasan şeydi. Aha. Bizim komissiyada çok yaxşı, ben o komissiyadan sədriyim. Çok güzel adamlar otururlar, spesialistler. Mütəxəssislər. En baha sattığınız əsəriniz hansı olub və neçəyə satmışsınız? Bu çox rəssamlar bunu gizlədi. Ya, mən sizə deyim. Məncə bu belə gizlədiyəsi bir şey değil. Mən Sovet vaxtını deyərim onda. Mənim bu fəxri sərgimdə belə bir iş var idi, susmayan mahnı. O yekə işdi, 21 dənə figura var, 2 metrə 40, 1.90'a deyir. O ümumiyyətlə sərgidə o ikinci premiya almışdı, bu gümüş medal almışdı. O işi məndən almışdı. SSRİ Mədəniyyət Nazirliyi 5000 rublə. 5000 rublə. Bugünkü ekvivalenti nə idi onun? Maşın indi neçəyədir? Əvvəlcə 5500-ə Jiguli almaq olardı. Təxminən 10.000-ə yaxın. 10.000-ə yaxın. Hı -hı. O cavan rəssamla elə iş almaq. Belə bir sərginiz olubdu, zamanın pillələri. Bəli. Və zamanın pillələrinin hansı məqamı sizi qane eləməyib bugünə qədər, Çingiz müəllim? Yəni bu bilirsiniz, mən Sovet İttifaqında vaxtında anadan olmuşam. O zamanı yaşamışam, dolamışam, oxumuşam. Mən onu söyməyə ixtiyarım yoxdur. O mənim həyatımın bir hissəsidir. Bilirsiniz, çox gözəl adamlar da var idi, çox belə bir-birə münasibət var idi. Cəmaat çox belə mülayim idi. Mən də yaşadığım küçədə biz Azdramanın arxasında yaşayırdı o. İndiki Süleyman küçədə bir dənə küçəsi. Telefon bizdə idi. Bilirsiniz, любой qonşu lap 10 dənə ev aşağı olsun, 10 dənə yuxarı adresdən durub gəlib bizim qapımızı döyərdi ki, onlar mən zəng eləyim. Heç birimizin ağlına da gəlməzdi ki, buna deyək ki, olmaz. Cəmaat münasibət var idi bir-birinə. İnam var idi, hörmət var idi. Sonra televiziyaya çıxanda çox adamın evində televizor yox idi. Tək-tük adamlar da var idi. Kimin həyətində o televizor var idi? Qonşular yığılışıb gedirdilər onun evinə baxmağa. Heç kəsin ixtiyarı da yox idi ki, olmaz. Yay vaxtında o televizor üzünü çörürdü həyətə. Cəmaat həyətdə otururdu taburetkada, stulun üstündə o televizora baxırdılar. Belə çox gözəl cəhətlər olur, amma belə bir cəhət mənim xoşuma gəlmirdi. Azadlıq yox idi. Bilirsiniz, inam yox idi hökumət tərəfdən sənə. Bir dənə xaricə getmək üçün sən gerek neçə dənə komissiyadan keçirdin. Ən axırda bu pensiyonerlerin komissiyası var idi. O, şey, pensiyonerler evdə otururdular. Ağlına gələn sualı sənə verir. Gerek onu bir dənə Bolqarıstana getmək üçün. Ay balam, ne üçün? O şeyler var idi, adamı razı-razı o adam gıcıqlandırırdı. Bilirsiniz, mən təhsilimi almışam. Bir köpük hökumətə verməmişəm.
hökumət nə var et mənə stipendiya verib, Moskvada oxumuşam. Bu da yəni böyük bir göstərici oldu. Valla, tələbələrə belə münasibət var idi, o bilet var idi evə gəlmək üçün. Bu tələbənin biletinin qiyməti 50% idi. Çingiz müəllim, rəssamlıqda kumiriniz olub, kiməsə oxşamaq istəmişsiniz? Əlbəttə. Siz kimi oxşamaq istəyirdiniz, məsələn, rəssamlığa başlayanda, tutaq ki, Avropa rəssamlığa başlayanda, dünya rəssamlığa Salahova da istəmişəm oxşayam, Nəriman Bekova da istəmişəm oxşayam. Sonra sənin sənətin artdıqca, biliyin artdıqca, o zövqün artdıqca, bəli, informasiyadan artdıqca o şey sənin kumirlərin dəyişir. Aha. Çingiz müəllim, tərcümə halınızda çox maraqlı məqamlar var. Avstriya dövləti sizə niyə görə mükafat verib? Mən deyim sizə. Bilirsiniz, Azərbaycanda Nizami, Füzuli, belə dahi adamlar, bilirsiniz, o ən hörmətli, ən birinci yeri saxlayan adamlardır da, bir neçə də daha çəkmək olar. Avstriyada Mozart birinci yer tutur. Mozart bunlar üçün çox böyük avtoritetdir. Mozartın heykəlini Bakıda qoymuşuq. Mən o heykəlin kurator olmuşam. Ən əvvəlcədən başlayıb, axıraca çatdıran kuratoru mən. Heykəl tərəşi olub Natiq Əliyev. Natiq Əliyev rəssam kimi alıb ordin, mənə kurator kimi. Yəni bu birbaşa onların öz dəyərlərinə əslində öz dəyərlərinə, ondan da başqa mən bir neçə dənə sərgi qurmuşam. Novruz bayramı, Nar bayramı, onun iştirakı olmuşam, onun kurator olmuşam, onun qurucusu olmuşam. Bir neçə dəfə, bir 5-6 dəfə. Bəs Emlatxanaya gedirsiniz? Əlbəttə. İndi çəkirsiniz? Əlbəttə. Xırvat, mən temazad işləmirəm, ancaq mən mənzərə çəkirəm, natürmort çəkirəm. İndi mən bu yaşda başlamışam gül çəkməyə, güllər. İndi Allah qismət eləsin, bəlkə bir balaca sərgi də mən görsələrəm öz natürmortlarım. Gülü nəyə görə çəkirsiniz ki? Qəlbim istəyir. Qəlbiniz istəyir. Bilirsiniz, adam yaşa dolacaqca qəlbi çox nazikləşir, incələşir. O güləmədən baxırsan, o filosofiyadır. Çingiz müəllim, təşəkkür edirik. Sağ olun. Zamanın bu pillələrində bir vaxt tapdınız, bizə də bir pillə ayırdınız. Çox sağ olun, çox sağ olun. Rəssamlar yanırlar, yanıcıqlar. Yaxşı mənada, o Nazim Hikmət demişkən. Təşəkkür edirik bir daha, Çingiz müəllim. Sağ olun, buyurun. Real TV-də Azərbaycanın əməkdar incisənət xadimi, rəssam, professor Çingiz Fərzəliyevin profili idi. Salamat qalın.